nə gözəldir hər göçəyim, nar ağacın hər çiçəyi, hər ulduzun bir əçəyi. Təşəkkür edirik sizə. İsa Qaraxanlı, hörmətli tamaşaçılar, çox minnətdarlığımızı bildiririk. Və Skapenin Kələkləri tamaşasından biz bir halda ki, bu parçanı təqdim elədik. Bu gün sizə Bakı Bələdiyyə Teatrının ifasında bu Skapenin Kələklərindən neçə illərdir ki, başaçan bir qəhrəman tapılmır.